Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində. Orijinal 2 otaqlı bir mənzil təqdim edirik. 16 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Burada belə bir sanitar qovşaq var. Burada belə bir mətbəxi var. Mətbəx, koridor, sanitar qovşaq, isti pol yığılıbdır. Buradan balkona çıxışı var. Burada belə bir yatağı otağı var. Ümumi içdən içə olan sahəsi 56 kvadratdır. Burada isə belə bir qonaq otağı var. Sənəd şirkət daxili müqavilədir. Bu mənzilin qiyməti 84 min manata satışa çıxıbdır. Orijinal 2 otaqlı Abşeron City yaşayış kompleksində. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.